Millətimin fəxridir, haqqa gedən yoludur. Koroğlumun qılıncı Babəkimin qoludur. Müstəqillik günəşi azadlıq simvoludur. Seyr elə igid əsgər dalğalanan bayrağı, üç rəngli göy qurşağı, Azərbaycan bayrağı. Balam deyib ağlama, o millətin balası. Vətən yolunda getdi, qurdu qeyrət qalası. Düzəlt, qəddini düzəlt, şaxdur şəhid anası. Ucalarda saxlayar tökülən qan bayrağı. Üç rəngli göy qurşağı, Azərbaycan bayrağı. Yaşılı İslamçılıq göyü turan şanıdır. Vətən oğlu, qırmızı şəhidlərin qanıdır. Ümumilli liderin bizə ərmağanıdır. Oğullardır ucaldan, ata sancan bayrağı. Üç rəngli göy qurşağı, Azərbaycan bayrağı. Tanrıdan səda gələ, yazdığın haqqa yaza. Mələklər səcdə edə, bu aya, bu ulduza, İgid oğlanlarımız sevdiyi gözəl qıza, Açsın zərif çiyninə, versin nişan bayrağı. Üç rəngli göy qurşağı, Azərbaycan bayrağı. Azadlığın yanğısı alışar sönməz dedi. Millətim haqq yolundan heç zaman dönməz dedi. Bir dəfə qalxan bayraq bir daha enməz dedi. Endirmərik bir daha işıq saçan bayrağı. Üç rəngli göy qurşağı, Azərbaycan bayrağı. Könlümdə göyərəni Qarabağda bitirsin. Dalğalansın arzumu savalana yetirsin, ucaldıqca ucaldaq dosta sevinç gətirsin. Düşmənlərin köksünü oda yaxın. Salam, dəyərli Xalq TV-nin izləyicilərinin. Bugün sizə verilmişimin layiqli qonaqlarından Azərbaycan Yazıçılar Birliyində öz sözünü demiş, ədəbiyyat sahəsində seçilən Dayandur Sevginin, dəyərli şairimizin 60 illik yüreğidir. Hər kəsi xoş gördüyü burada. Bura çox müqəddəs bir ocaqdır. Azərbaycan yazarlar bir. Qaxtım ki, bəs bunu elə gərək biz Mahnı Teatrında da keçirə bilərdik. Bu qədər gözəl insanlar Dayandurun var. Bu göstəricidir ki, Dayanduru nə qədər insanlar çox sevir, nə qədər onun dostları var. Çünki o da hər bir qələm sahibinin, həmkarının tədbirlərində yaxından iştirak edib, Dayandur hamısı, hər dəqiqə yazıçılar dilində uzun illərdə işləyir. Məqam olursa, Dayandur hər bir problemi həllinə kömək edir, hamımızın yanındadır və ona görə də bax, bu cür məhəbbətlə bizim dostlar axışıb gəliblər belə qələbəliklə. Bugün 5 fevralda, çünki mən gəlir burada, eləşir, gəlir bura. Mən həmçədə də. Haqqa gedən yoludur, Koroğlunun qılıncı Babəkimin qoludur, müstəqillik günəşi, azadlıq simvoludur, seyr elə igid əsgər, dalğalanan bayrağı, üç rəngli göy qurşağı, Azərbaycan bayrağı. Ucalan olsun. Balam deyib ağlama, o millətin balası, vətən yolunda getdi, qurdu qeyrət qalası, düzət, qədrini düzət, şaxdur şəhid anası, ucalarda saxlayar, tökülən qan bayrağı, kürəkli göy qurşağı, Azərbaycan bayrağı. Yaşılı İslamçılıq göyü turan şanıdır, vətən oğlu qırmızı şəhidlərin qanıdır, ümumilli liderin bizə ərmağanıdır, oğullar ucaldan, atasancan bayrağı, kürəkli göy qurşağı, Azərbaycan bayrağı. Tanrıdan səda gələ, yazdığın haqqa yaza. Mələklər səcdə edə bu aya, bu ulduza. İgid oğlanlarımız sevdiyi gözəl qıza, açsın zərif çiğrinə, versin nişan bayrağı, kürəkli göy qurşağı, Azərbaycan bayrağı. Azadlığın yanğısı alışar sönməz dedi. Millətim haqq yolundan heç zaman dönməz dedi.
bir defa kalkan bayrak bir daha yenmez dedi. Endirmelik bir daha ışık saçan bayrağı, üçrenli göğ uşağı, Azerbaycan bayrağı. Gönlünde güvereni Karabağ'da bitirsin. Dalgalansın arzumuz tavalana yetirsin. Ucaldıkça ucaldak dosta sevinç getirsin. Düşmanların köksünü oda yakan bayrağı, üçrenli göğ uşağı, Azerbaycan bayrağı. Haydırır azad ölçen tranlara, şahlara, son koysun deyirik zulümlere, ahlara, karanlık gecelerden ışıklı sabahlara, oyaksın seher mehi, okşasın dam bayrağı, üçrenli göy kuşağı, Azerbaycan bayrağı. Güzeldi karlı kışı, yaşıl yazı vətənin, gərbitə bilinər, dadı tuzu vətənin, uğrunda şehit olaq ya da qazı vətənin, yolunda verək kurban, korusun can bayrağı, üçrenli göy kuşağı, Azerbaycan bayrağı. Çok sağ ol, Ağalar Bayramov da buradadır. Elə bilirəm ki, gələcək yaradıcılığında bu şehirdən də istifadə edir. Şehirdə arif demiş, yani olacaq, olacaq. Olacaq. Özün yaşa başa olacaq. İndi Yadsa Birliyinin təbriki var. Ağalar Məmmə, söz vermək istəyirəm. Buyurun, Ağalar Bayramov. Hörmətli tədbir iştirakçıları, Nizami Gəncəvinin 8 ilindən sonra mən bu salonu özləşdim. Bir kadar dolu görmemiştim. Onu göstereceğim. Bayandırır, hamına kadar sevir. Çingiz onun bütün kitabını ezberledim. Ama ben iki misasını indi ezberledim. İndi o şeyi okuyanda. Köloğlunun yoludur, Babakimin koludur. Ne güzel bir gündü ki, salon tamam doludur. Ben kendim gelirken de yaşlar kanıtlarım koymamızla kendim edilen için içeri vereyimler. Çok sağ olun Ağabeyim, tebrik edirik. Tercüme Merkezi'nin de tebriki var, elə onu da təqdim eləmək için Şerif Hanım'a söz verirəm. Çok sağ olun Ağabeyim, Əziz Dayan Mürmeyim, sizi 60 ildir gözəl ümrəyin münasibətinə Bədii Tərcümə və Ədəbi Əlaqələr Mərkəzi adından, bizim bütün kollektivin adından ürəkdən təbrik edirəm. Siz bizim müasir ədəbiyyatın çox istedadlı nümayəndəsisiniz, gözəl şairsiniz. Eyni zamanda olduqca namuslu, işgüzar, Azərbaycan Yazıçılar Birliyində keçirilən, bax bu salonda keçirilən bütün tədbirlərdə əməyi olan bizim əziz həmkarımızsınız, gözəl ailə başçısınız. Ben size birinci növbədə bundan sonra daha uzun 10 illər arzuluyuram ve ilk növbədə ailə səadəti arzuluyuram. Şehir olsun da yazacaksınız, bu sizin tarihidir. Eminim ki, indi oxuduğumuz şehirler kimi yaxşı şehirler yazacaksınız. Bak bu bizim kişi hədiyəni de ben ümid edirəm, qəbul edəcəksiniz. Şeyh Məhəmmədə söz verirəm. Buyurun Şeyh Məhəmmədə. Kitabı vərəqləyir, onun da sözü var. Hesablayıram nə qədər. Deyəsən, hər gün üçdür mən biləyim, bəlkə. İndi hazırlayıcı bir-iki saat oturacaqsınız, okuyacaqam hafızını bir-bir. Mən sizin vaxtınızı almayayım. Birinci istəyirəm təbii, təbrik edeyim. İkinci də neyi fikirləşirəm? Bu zala gələndə, bu binaya gələndə, orada asılıb şəkillər, xalq yazıcılar, xalq şairlər, bəziləri gedib bu dünyadan, Allah onlara rəhmət eləsin. Amanar müəllim bizə dedi, doğrudan da mən də görməmişəm bir belə insanlar yoxsun. Görünür, biz bir dənə də qalereyi asmalıyıq, ən sevimli yazıcılar və birinci də dayandırın şəklini bıraq. Orada ki, əgər bu sevgim görsə, görünür, sən belə sevirlər. Maşallah, bak orada da insanlar dururlar, hələ nə qədər orada zalda, koridorda dururlar ki, onu təbrik edin. Şair əgər belə sevirlərsə, beğenirlərsə, bu onun üçün ən vacibdir. Əgər onun kitabları oxuyulursa, bu onun üçün hamısından vacibdir.
ben tebrik edirem yürekten, arzu edirem ki 60 yaş nedir bu uşak şeydir. Bu eslinde hiç nedir. Bizde maşallah oraya bakanda 90-95 yaşında da olur. Hiç olmasa hayır edirem. Onlara da okşayak ve 95 i̇nşallah, yaşında burada gelir. Bir yerde. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Mən yazıcı Səyyad Arana söz vermək istəyirəm. Səyyad müəllimi yaxşı tanıyır, o deməli dayandırıb olduğu gəldi, sonra o qayıqla keçib 9-10-cu sinifləri oxuyub gəldi. Yaradıcılığı da yəqin yaxşı bilir. Buyurun Səyyad Arana. Çox təşəkkür edirəm Rəşad müəllim. Və elə o sözünüzdən başlamaq istəyirəm. Dəli, mən dayandırıb sevgini çox yaxşı. Gələcəkdə təkrar olmasın deyə. Yəni, buradan birbaşa bəyan edeyim ki, gələcəkdə deyəndə deyəndir ki, keçən dəfə mənim 3-5 il bununla qabaq deyir ki, mən dayanımı çox yaxşı tanıyorum. Yine də deyir ki, qəşəm nəcək sahibəndir. Ardınca Sərbaz Hüseynoğlunu da yaxşı tanıyorum. Valid Bahadıroğlunu da yaxşı tanıyorum. Tofiq Qaradağlarını da yaxşı tanıyorum. Və daha bir neçə nəfər. Ona görə ki, bu uşaqlar, onlar məndən 7-10 yaş kiçikdirlər. Orta məktəbin son illərində, institutda oxuduq illərində və institutu qutarıb imişliyə gələndə bizim qəzetin nəzdində Ümid Ədəbi Birliyi var idi. Mən buralardan yaşlı olduğuma görə və buralardan daha tez filologiya fakültəsini istədiyimə görə oxunan şeirlər, hikayələr haqqında fikirlərimi bildirirdim. Güya onlara axsaqqallıq edirdim. Dayandırı o vaxtdan tanıyaraq. Və dayandır deyəndə ki, ömrü yerə verdim. Mən yaşamadım. Onun bütün sızıntısı ilə, ağrısı ilə mən o sözün yanındaya və o talihin yanındaya. Çünki bayandığın həyatda necə əzab edəcəklər içərisində yüksəldiyi, böyüdüyü, həm mənlə böyüdüyü, həm boy cəhəti ilə böyüdüyü mənim yanımdadır, mənim gözlərimin önündədir. Və o sözü deyəndə və bu həzin misranı böyük kədərlə bəyan edəndə ki, mən ömrü yola verdim. Bütün illəri və ayları gözümün qabağında. İnsana pay gələr, soğukat gələr və bu pay soğuka son dərəcə əziz bir şeydir. Etiraf edir. Amma pay alanda və ona soğukat göndəriləndə özün çox bəxtiyar istəyir. Şad gün olur, ürəyi genişlənir, hansısa yan maddi və mənəvi cəhətdən həyatı biraz sevincə bələnir. Amma işin təhsilində Bayandır deyir ki, göndərdi pay kimi dərdi almağın. Və əgər pay kimi göndərilən dərddirsə, bu faciənin bundan oynası yoxdur. Amma dayandır sevgin, dayandır sevgin olmasaydı. Bu dərəcədə Anar müəllimin də sözünə qüvvət bu qədər zamanı bura gəlməzdi və bu salon dolmazdı ki, o Allahın eyni zamanda sevimli bəndəsi olduğunu etiraf edilməsiydi. İçimə bəzən İçimə hər zaman könül xoşluğu, üzümə təbəssüm verdi Allah'ın. Təbii, Allah ədalətlidir, bəndəsin bütün bəndələri görür, bizə şah damarımızdan yaxındır. O səni heç də elə nacuman, bizə deyərlər, bir vəziyyətə salmır. Başqa bir qəribə fikri də var, deyir ki, alnımı turşutmaram, yüz kədərə bələnəm, sonuncu tikəmi də dost tanışla görənəm. Mən dərdin içində də sevincimi bölənəm. Sevinç tapa bilənəm. Tapa bilənəm. Elə bax, bunun nəticəsidir ki, bu salon doludur. Mən həmişə belə bir fikir deyəm ki, dayandırın adamlığı. Bu daha məhrəm sözdür. Adamlığı, tərbiyəsi, əhvalı çox yüksək səviyyədədir. Xal demişdən, tikansız adamdır. Və ən əsası içində ilan balalar. Dayandıran güvənmək olar. Onu arxanda hiss edir. Arkan olmak olar. Çünkü arkadan bulmak. Ve dayandır bu karakterini şehrinde de görürüz. Ama ben diyelim ki o daha çok dert şairidir. Şehirlerinde çok derime onun megamlar var. Derenin derdinde deyir ki dere, derdi dere, göz, gözek dere, bizim kederimiz sökülen taş taş, sənin çiynindəki dağdır eləcə, mənim çiynimdəki görünmür qardaş. Yadıma oxuzuyam da, bəlkə də həmyerlik təhsilindən elə deyirəm. Böyük hüzuri ilə səsləşir. Bu dərdlər ki, mənim vardır və
beyirin başına koysan, çıxar kafir cehennemden, güler ehli kitab oylar. Yani ki, misranın açması bir çoxlarına belədir. Ama bu dert de dayandırır, sındırmaz. Heç vaxt ona karşı, necə deyirlər, bu dertler seni hücum çekip içine gelseler, onu sındırmaz. Bayandırın çok güzel şiirler var. Ümumiyyətlə, bayağı okuduğu şiir Rəşad müəllimin təhkidiyle, əsasını deyil. Mən şəxsən köhnə bir ədəbiyyat müəllimi kimi, əmrim, mağrib fahimi kimi, bütün məsuliyyətimle deyirəm ki, dəstliyə düşməli şiirdir. Şimdi görürük, dəstlik müəlliflərinin haradasa başı qarışır. Müasir dövrümüzdə Azərbaycan bayrağına həsr edilmiş ən gözəl şiirdir. Ondan gözəl yoxdur. Eyni zamanda, dayandığım ictimai siyasi şiirləri də var. Və çox güldür. Hamımızı düşündürən dərdlər dayandığı da düşündürür. Amma bizdən fərq olaraq dayandığı onu həm poetik obrazlı şəkildə, eyni zamanda yeni üslub və formada ifadə edilir. Allaha sual. Allaha hamı müraciət edir. Uşağından tutmuş böyüyünəcək. Bir dəfə poetik kitab və bu poetik kitablar görünə bilir. Nə var ki salmağa mərdi kəməndə, ədalətin gözü yuxuludursa, Allahın köləsi sayılan bəndə, Allahın özündən qorxuludursa, mən insandan qorxum, ya səndən Allah? Çox ciddi sualdır və poeti sualdır. O bir dərdlərdə də buna bənzər olduqca qiymətli fikirlər var. Bir şeiri var, deyir ki, gözüm qaradır və bütün həyatım başdan başa qaradır. Sən də qara rəngdəsin, sevirəm, amma sən də gözüm qaradır. Bəxtimdən elə hər şey mənə qara düşür. Dayandır, bəxtimdən hər şey sənə qara düşməyəcək. Və bu təndənə, bu sevgi, bu məhəbbət göstərirdi. Sən isə müasir Azərbaycan poeziyasında həm də bir insan kimi, bir varlıq kimi bizim hamımızın yanında işıqlısan, nurlusan və sənin özün də, görünüşün də sözün əsr mənasında həm yaxşı adamlıqdan, həm də yaxşı şairliyin bariz nümunəsidir. Allah yolunu həmiş açır edir. Sağ olun. İndi baxdımdan gilə eləsə də mənələr bilən ki, Dayandur Sevginin yaxşı baxdılar. Çünki yazılar bizim kafirlərinin hamısını bir məqamda tutub öz tədbirdə iştirakət dəvət etmək, onların gələ bilməsi çətin bir məqamdır. İndi icazə verirsə, ana mənim də getməlidir, işləri var. Mən biz hanımızın adından təşəkkür edirəm, ana mənim İndi siz danışanda mən baxdım o adamların, siz adlarını çəkdiniz. Valla hamısı ağbaş kişidirlər. Hamısından siz cavan görünür. Mən öz kitabımda bir dəfə yazmışdım ki, nə yaxşıdır ki Allah saç verir, cavan görünürsə. Və bu kişi bundan cavan görünür, bunun müəllimi olur. Ona görə fikirləşir, bəlkə keçəl olmaq pisdir. Çox sağ olun. Bu da bir cür özünə təskinlikdir. Ona görə əsas çərçivə yerin normaldır. Vaqif Yusufiyə söz verirəm. Buyurun Vaqif müəllim. Bu tərəfə ehtiyacı olanlar gəlsin. Vaqif müəllim, təbrik edirəm. 30 ildir ki, onunla tanışan yəni bu 30 ildə də onu həm bir şəxsiyyət kimi, bir insan kimi tanımışaq, sevmişaq, aramızda gözəl münasibətlər yaranır. Və həm də bir şair kimi şeirlərinə qətiyyən vicana qalmamışaq. Və elə 60 illiyi ərəzəsində, 60 illiyi münasibəti ilə həm də təzə kitabı münasibəti ilə birinci yazımıza mən yazmışam. Bəli, elə. Və təkcə mən yox, mən onun 50 yaşı tamam olanda da o vaxt çapdan çıxan kitabında da sözüm var. Ümumiyyətlə, Dayandurun poeziyasına, şeirinə üzdə olan tənqidçilərin heç biri bir yana deyil. Məsələn, Əsəd Cahangir onun haqqında yaxşıdır. Ədəbiyyat qəsdində Qəşəm Bəcirzadənin yazısını olsun. Çox səmimi bir yazıdır. Dayandırıb sevməmə mümkün deyil. Bizim aramızda
necə yıldır zarafat doğurdu. Təxminən 20 il əvvəl mən ona deyirdim, ən uzun gənc şair. O da mənə deyirdi, ən arıq tənqidçi. Yəni belə zarafatlarını durdu. Dayandırı bölgələrdə də sevənlər çoxdur. Məsələn, mən onun şəklini tez-tez Meyxoş Abdullah ilə bir yerdə görürəm. Nəvai ilə bir yerdə görürəm. Başqa bölgələrdə yaşayan dostluq elədiyi insanlarla. Dayandır, niyə belə sevilir? O çox gözəl dostluq eləməyi bacarır. Bu dünyada hər bir adamın bir ya iki dostu ola bilər. Ürək karvansara deyil ki, ora hər adamı yerləşdirəsə. Amma dayandırın dostları çox ürək genişdir. Mən çox danışa bilərəm, amma dayandıra müsahibədə okudum ki, onun adı 5 qızdan sonra dünyaya gəlib və adını qoyublar dayandır. Sevgin təxəllüsünü də o özünü ona görə götürüb ki, vurğunla qafiyyədir. Yaraşır bildiyimdən. Dayan, dur. Amma mənim arzım budur ki, o dayanmasın, durmasın, həm şey yazsın, həm şey belə gözəm dostlarım olsun. Sağ ol, Allah'ım. Mən şəhərdə yoxum, nə bilirdim. Və minnət olmasın. Gəldim, çünki sənə söz vermişdim ki, 60 yaşında sənə kostyum alacaq. Kostyum almamışdan qabaq, köynəyini almışam. İsti köynək. İndi bu, yəni bununla qalıstok taxmaq, həmişə qalıstokla gəlirsən, yayda da, qışda da. Bununla qalıstok taxmaq vacib deyil. Qalıstok taxmayla bilərsən. Sənin haqqında geniş məlumat almaq üçün istəyərdim ki, dostlarımız Qəşən Nəcəfzadənin onun haqqında yazısını oxusun, ədəbiyyat qarşısında. Ədəbiyyat qarşısında? Sən can sağır. Mənə elə gəlir ki, sən tərəkəmə balasın. Sən Bakıdan çox o tərəkəmələr yaşadığı çöllərə, o yoxşanlı ətirli çöllərə, torpağa baxırsan, nəinki Bakı şəhərinin asfaltına, acı küləyinə. Sənə can sağlam. Sağ ol. Bir dəqiq, minimum 3 saat çəkəcək. Belə görürəm ki, 3 saatdan çox çəkəcək. Mənim də sabitlə tədbirim var, ona görə dayandırdan icazə aldım. Bundan sonraki tədbirimizin moderatorluğunu hörməti Əsəd Cahangir eləyəcək. Ona görə mən 20 təbrik edirəm Əsəd Cahangirə. Dayandırıb bir daha təbrik edirəm, amma ona bildirmək istəyirəm ki, məncə ona sən məlumat edirəm. Onun 60 yaşı olmaz. O daha gəncdir. Təbrik edirəm. Xahiş edirəm, lazım. Mən birinci dəfədir ki, belə məclisə bu loda olmuşam, yəni yarısı o tərəfə varırım. Onun üçün özüm o qədər yaxşı hiss eləmirəm, əvvəldən köhlənməmişəm. Mən də keçirəm bir mənalıyacaq. Yəni, o qədər köhlənməmişəm, siz də mənə yəqin kömək eləyəsiniz, tez köhlənin məclisə. Burada çox gözəl kontingent var, rəngarəng. Yaş kateqoriyası, cins kateqoriyası, peşə kateqoriyasından, müxtəlif regionlardan olan adamlar. Mən sizdən bir xahişim, çox xahişim. Üzümün yumuşaqlığından istifadə edin, 10 dəqiqə çıxış edin. Bu təbrik, yubileydir. Burada yalnız ürək sözləri və təbrik ola bilər. Burada biz dayandırın yaradıcılığını müzakirə etmirik, kitabı müzakirə etmirik. Yalnız yubileydə yubiliyara deyə biləcəyimiz, neçə illərdən bəri ürəyinizdə gəzdirdiyiniz xoş sözləri deyə bilərik. Bəli, yaradıcılığına toxuna bilərik, özünə də. Amma da burada məruzə xarakterli çıxışlara mənə gəlir ehtiyac yoxdur. Kitab müzakirəsinə ehtiyac var. Bu, hamı danışmaq istəyir. Və hamı danışanda saat 6-ya qədər uzana bilər. Bu bizə lazım deyil. Mən inanıram ki, mən bu sözümdən nəticə çıxardım. Reqlamentə hamı əməl edəcək. Bəli, bəli. Və ilk növbədə sözü Eldəniz Həsənova verirəm. Dayandırın dostudur, tanışıdır. Kənd Təsərrüfatı Nazirliyinin əməkdaşıdır. Onlar səslənildi ki, iki sinifi, yəni 9-10-cu sinifi. Yəni, 8 kitabın cəhbəli haqqında 7-8 kitabın məlumdur. Baxmayaraq ki, kənd təzəbə sahibində çalışır, şöqəndirdi orada. Amma cəhbəli haqqında ən çox yazan məlumlərdən biridir. Deyirəm ki, əgər səslənildi ki, siz son 2 ili Zərdabda, yəni qayıqla kürü keçib, kürü sol sahilində təhsil almışsınız.
Və o zamanlar mən də Zərdabdanam, onu deyim ki, biz orta məktəb həyatı bir olmuşuq, o qədər futbol yarışlarında da olmuşuq. Bir-birimizi yəni o dövrdən tanıyırıq. Həyat belə gətirdi ki, biz Bakıda görüşəsi olduq. Mən 1981-ci ildə bizim görüşlərimiz, əlaqələrimiz oldu və bu günlərin mən Dayandur müəllimin həyatı üçün sevimli olan bir məqamı demək istəyirəm. Mən 40 ilə yaxın bir ərəfədir ki, aqrar sektorda kənd təsərrüfatı nazirliyində işləməyimə baxmayaraq Zərdabı yaradıcılığına səhvət eləmişəm və bununla bağlı tədqiqatlar aparmışam. Dayandur müəllimlə bizim əlaqələrimiz olub və ən xoş məqam ondan ibarətdir ki, bugünkü belə yubileyində mən bir daha onu təbrik edeyim, demək istəyirəm ki, həyat elə gətirdi ki, onun oğlu ilə biz bir yerdə işləyəsi olduq. Və orada, o laf axırda duran uzaboy olan Firudin müəllim onun oğludur. Yəni, bütün imtihanlardan müvəffəq qiymətlər alaraq bizim sistemə gəldi və bu günlərim mən öz yerimi Cənab Nazirimizin əmri ilə Torpaqdan İstifadəyə Nəzarət Şöbəsinin müdürü vəzifəsini Firudin müəllimə təqdim edirəm. Sağ olun. Uğurlar diləyirəm. Allah Taala sizə gözü qolsun. Arzularınıza, istəklərinizə çatasınız. Sağ olun, teşəkkür ederim. Teşəkkür ederim, gəlsin. Alqışlıq yarayın. Burada Dayandıra hədiyəsi olan müəyyən şəxslər var, təşkilatlar, mənzilərdir. Ayrı-ayrı fərdi şəxslər. Mən istəyirəm ki, əvvəlcə onların hədiyələrini biraz qamağa salaq. Sonra Dayandıra mənəvi hədiyəsi olan, yəni söz hədiyəsi olanlara növbə çatdırıq. Mən Azadə xanıma söz verirəm, öz hədiyəsini təqdim etməyə bilirsiniz, nəzirəmək üçün. Dayandırı özümdə Əsəd qardaş seçmişəm, zamanda səni də. Və çox sağ ol mənə söz verdiyinə görə, dayandır. Qoy məndən başqaları ibrət götürsün, ancaq təbrik etsinlər səni. Ustad qələm sahibinə eşq olsun. Mən Ustad TV adına, mən qapdan ben ictimai bilyarına və bugünkü çəkilişimiz Ustad TV adına sənə hədiyədir. Bugün üz-üzə verilişimin qonağı sənsə. Sağ olun. Sağ olun. Sağ olun. Aygül xanım özə dəyəsindəyəm. Hər birinizə xoş gördüm. Mən də sizləri salamlayıram. Doğrudan da öz dəyərli səmiyyəti ilə seçirəmdir. Mən də bunu qədmalarına getirəm. Bu da qələm surəsidir. Hədiyə edirəm. Allah Taala onu gözdən, nəzərdən hiss eləsin, qorusun, saxlasın. Qələmini iç gələsin. Qələm surəsidir. Təbrik edirəm. Sağ olun, Aygün xanım. İndi məclisimiz biraz sana gəlsin deyə, mən istəyirəm bir uğultu var, uğultu olanda sevmirəm, aparıcılıq etdiyim məclislərdə uğultu olanda hədiyəz var sizdə. Buyurun, mən bilmirəm istəyirəm, əvvəldən deyərəm. Qarşım mənim, sizə uzun ödəyib, can sağlıyorum. Mən sizə bir məlumat verim ki, o nərdin üstündə mənim şəkili paylaşmışdı. Mənim o əsərin müəllifi qanlar qurdaşımdır. Sağ ol, sağ ol. Rəqsa. Mənə uqqa, çox sağ ol. Bugün özələ nədir? Ağalar müəllim getdi. Ağalar müəllimə mən istəyirəm. Sözü tanınmış şahidi. Dayandır müəllim 60 ili yübile münasibətlə təbrik edirəm. Qardaş poeziyamızın çox səmimi, özünə məxsus təsdiqatı olan nəcib bir insandır, gözəl bir canlıdır. Dayandır bir şəxsiyyət kimi, həm də bir şair kimi. Həm ədəbiyyatda, həm cəmiyyətdə özünü doğrultmuş, öz ləyaqəti ilə elin, obanın hörmətini qazanmış bir qələm adamıdır. Beyxalqı oldu Dayandırın gənc ədəbi qüvvələrə, dostlara, imkanı olduqca öz kömək əlini uzadır. Yazıların çap olunmasında. Hər hansı bir işlə əlaqədə ona müraciət olunan Dayandır onu öz doğma işi kimi qəbul edir. Mən onu 60 illik yubilə ilmasını da təbrik edirəm, ona can sağlığı arzu edirəm, balaların xoşbəxtini arzu edirəm. Sizə də təşəkkür edirəm. Sağ olun. 60 illik yubilə münasibəti ilə təbrik edirəm. Ona böyük yaradıcılıq uğurlar arzulayıram, şəxsiyyətində uğurlar arzulayıram. Dayandır sevgin
Azərbaycan ədəbiyyatında özünün xüsusi yaradıcılıq üslubu olan şairlərimizdəndir və onun ikinci adım kitabında da özünün bu xüsusiyyətləri bir daha sübut edir. Ömrün 60 ili insanın müdriklik çağlarına düşür və mən inanıram ki, Dayan Dostoyevskinin həm özünün bu 60 illik ömründə ömrünün müdriklik çağlarını yaşayacaq və eyni zamanda yeni-yeni şiirlərlə qədimlər oxucularını sevindirəcək. Dayan Dostoyevskin çox səmimi şairdir, çox səmimi insandır. O həyatda müəyyən çətinliklərlə də üzləşir. Lakin buna baxmayaraq, məhz özünün istedadı və səmimiyyəti sayəsində bu çətinliklərdən özə çıxır. Bir daha mən Dayan Dostoyevskini təbrik edirəm. Ona yeni yaradıcılıq uğurları arzulayıram və uzun ömür diləyirəm. Təbrik edirəm. Mən Dayan Dostoyevskini haqqında Ədəbiyyat qəzetində bir səhifə yazı yazmışam. Onun şiirlərini təhlil edirəm. Dayan Dostoyevskinin dilini bilən, xalq dilini bilən, kənd kəsək dilini bilən, toy nişan, yas dilini bilən görkəmli şairimizdir. Mən Dayan Dostoyevskini 60 ilin nasrətlə təbrik edirəm. Onu bilmək uzaqlarım. Uzun illər tanıdığımız şəxsiyyətinə, yaradıcılığına dərin hörmət göstərdiyiniz Dayan Dostoyevskinin kitabının imza günü və 60 illik yubileyinin çıxışına toplaşmışıq. Dayan Dostoyevskin ədəbi mühitdə onu tanıyanların və tanımayanların hamısının yaddaşında dərin iz qoymuş bir insandır. O istər yaradıcılığında, istərsə şəxsi münasibətlərində həmişə insanlara qarşı çox qayğı keş və mehribandır. Dayan Dostoyevskinin şeirlərində olduğu kimidir. Necə ki, ürəkdən, könlündən keçənləri yazır, həyatda deyilədir, hər bir işə, hər bir yəni, insanın yaradıcılığına çox səmimi və dərindən yanaşır, özünün daxili fikirlərini çox gözəl ifadə edir və hər kəsə bacardığı qədər kömək göstərir. Biz ona can sağlığı, uzun ömür arzulayırıq. Əlində qələm titrəməsin, sevən, gözəl ürəyi, şəhərlə döyünən ürəyi həmişə döyünsün, var olsun və oxucularını, yaxınlarını həmişə gözəl şeyləri ilə sevindirsin. Bu günləri dəyərli söz adamı Dayandır müəllimin 60 illik yubileyi və kitabının, ilk addım kitabının, ikinci addım kitabını görüşürəm. Yəni, tədbirinə yığışmışıq. Mən Dayandır müəllimi hər dəfə fərqli olaraq xoş sifət, güləriz, insanlara, sənət adamlarına, gənclərə qayıqda həmişə görmüşəm. Onun şeirləri doğrudan da qəlbdən gələn, könüldən gələn və o cümlədən də könüllərə oxşayan şeirlərdir. İnsanları düşünməyə məzbur edən şeirləri var. Mən nə deyə bilərəm, çox sözlər deyə bilərəm. Dayandır müəllimi. Bir daha təbrik edirəm, ona uzun ömür, can sağlığı arz edirəm, yaradıcılığında daha da bol-bol uğurlar arz edirəm. Təbrik edirəm, mən Dayandır müəllim haqqında dünən də qısa bağırda bir yazı yazmışam. Orada onun haqqında rəs sözlərini, şair kimi də, şəxsiyyət kimi də, dost kimi də fikirlərimi bildirmişəm. Dayandır müəllimi çox istəyirəm. Onun 60 illik yubileyə münasibətini bir daha təbrik edirəm. 60 gözəl yaşlı, Dayandır müəllimə yaraşan yaşlı. Onu həmişə istəmişəm ki, mənim çox istədiyim adamlar həyatda arzularını çatsın, tez çatsınlar, bu uzanmasın, qayğıları, ehtiyacları olmasın. Dayandır müəllim mənə deyib ki, mənə əmidir, onu öz əmim hesab edir və istəyirəm ki, əmim layiq olduğu bütün xoşbəxtliklərə, şair kimi arzulara çatsın, təbrik edir. Bu yazarlar birliyinə rəhbərlik edən ana müəllimə çox-çox təşəkkür edirəm ki, bugün Dayandır müəllim haqqında çox xoş sözlər dedik, burada dəyərli çıxış edənlərin hər birinə təşəkkür edirəm. Dayandır qardaşım, təbrik edirəm, 100 yaşına yaşa, inşallah. Sağ olun, dəyərli Xalq TV izləyiciləri. İnşallah bir həftə sonra yenidən görüşürüz. Sağ olun.